Kitab insanları, bugün bura zəhmət çəkib belə bir gözəllik yaradan insanların hamısına təşəkkür edirəm. Və şəhidlərimizin ruhu şad olsun, bizi azad ölkədə rahat yaşamağımız üçün zəmin yaradıblar. Mən bir şəhid şeiri deyəcəm öncə. Bir şəhid gördüm ki mən, köynəyi can verirdi, dilində ilk yaddaşı, qurumuş son kəlməsi yerdən torpaq dərirdi. Doğacaq körpəsinin qoxusuna tam arzı, unudurdu nəğməni dodaqları qaçaraq, pıçıltı qovlayırdı, hənirti axtarırdı, canından can açaraq. Medalı çiçək açmış, laylası bumbuz, hamar, ürəyində qaynardı güllə açmış samavar. Bir şəhid gördüm ki mən, sükutu üfüq sarı, qədd dadını verirdi onda ömür layları. Bir şəhid gördüm ki mən, torpaqdan don geyinmiş, anadan köz ateşi, atadan sir daşları, geyinmiş də, geyinmiş. Təpədən dırnağa can, doğma yad yavaşları, bütün yer kürəsində ölümcül savaşları. Bir şəhid gördüm ki mən, vətən olmuşdu, vətən. Sən getmə əzizim, özüm gedərəm. Yollar ayağımın həsrətindədir. Getmisən, yamanca qəribsəmişəm. Bu hikmət dizimin əsməsindədir. Səni soruşuram, yollar lal olur. İzini gəzirəm, izin qar olur. Nəfəs alamıram, köksüm daralır. Nəfəsim izinin kəsməsindədir. Sən getmə, dön geri, özüm gedərəm. Yoluna səcdələr düzüm, gedərəm. Çökərəm diz üstə, dizin gedərəm. Sevgin dizlərimin gəzməsindədir. Təşəkkür edirəm, sağ olun, var olun.